Moskvadakı Xalq Təsərrüfatı Nailiyyətləri Sərgisinin Azərbaycan pavilyonunda Böyük Vətən Müharibəsində qələbənin 76 illiyinə həsr olunmuş sərgi keçirildi. Böyük Vətən Müharibəsində Azərbaycanın rolu adlı sərginin iştirakçıları faşist işğalçılarına qarşı döyüşdə şəhid olan əskərlərə xatirə və hörmət əlaməti olaraq simvolik əbədi alov önünə çiçəklər qoydular. Конечно же, павильон Азербайджан Əlbəttə, Azərbaycan pavilyonu müstəqil dövlətlər birliği ölkələrinin pavilyonları arasında sərgi təşkilinə görə aparıcı mövqeyə malikdir. Hər şey çox gözəl, çox xəyal və düşünülmüş şəkildə baş verir. Bugün biz yalnız Azərbaycan pavilyonunda qələbə gününə həsr olunmuş sərgi təşkil edirik. Azərbaycan müstəvisində digər keçmiş Sovet ölkələrinin, hazırki birliği ölkələrinin qələbəyə verdiyi töhfənin böyük olduğunu görürük. Sizə təşəkkür edirəm, bu çox vətənpərvər bir addımdır. Очень мощный патриотический шаг. Milli pavilyonumuzun divarlarında Azərbaycanın faşizm üzərində qələbəyə verdiyi töhfəyə həsr olunmuş arxiv fotolardan ibarət sərgidə nümayiş olundu. Həmçinin Azərbaycan kino studiyasının istehsalı olan filmlər gün ərzində pavilyonda nümayiş olunacaq. Əlbəttə, bu bayramı Azərbaycan pavilyonunda keçirmək bizim üçün fərəhdir. Sərgi çox gözəl, yüksək səviyyədə təşkil olunmuşdur. Əlbəttə, Azərbaycanlılardan əlavə, yəni qeyri-Azərbaycanlılar da gəlib baxırlar bizim Azərbaycanın böyük vətən müharibəsində rolun hər şeylə tanış olurlar. Nəzərinizə çatdıraq ki, sərgi çərçivəsində uşaqlar və böyüklər üçün 2-ci Dünya Müharibəsi mövzusunda müxtəlif viktorinalarda təşkil olundu. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.